Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Culfa rayonundakı orta məktəb müəllimləri və poçt işçiləri iməkçiliyə çıxmağa məcbur edilirlər. Onlardan yol kənarlarını süpürmək, kənd və qəsəbələri sahmana salmaq tələb olunur. Gündəlik Naxçıvana bir qrup rayon müəllimi məlumat verərək deyib ki, bu göstəriş rayon icra hakimiyyətindən gəlib. Rayonun orta məktəblərindəki müəllimlərdən biri Babayeva deyir ki, iməkçilikdən boyunu qaçırmaq istəyənləri işdən çıxmaqla hədələyirlər. O deyir ki, rəhbərlik dəyişsə də Naxçıvanda köhnə hamam, köhnə tasdır. Hakimiyyət dəyişəndə onları əmin ediblər ki, bir deməkçilik keçirilməyəcək. Buna çox seviniblər. Lakin icra hakimiyyətindən bildiriblər ki, məcliklərin yenidən başlanması Ali Məclisdən tələb olunur. Onu da qeyd edək ki, Naxçıvanda hər həftənin şənbə və bazar bayram günləri iməkçilik keçirmək ənənəsi 2000-ci ildən formalaşıb. Bu ənənənin əsasını Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbov qoymuşdu. 2022-ci il martın 31-də Babək rayonu Nehrəm kəndi 3 saylı tam orta məktəbdə aparılan yenidən qurma işləri zamanı binanın bir hissəsinin çökməsi nəticəsində 4 nəfər şəxsin ölməsi, bir nəfərin isə xəsarət alması faktı ilə bağlı rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırmanın nəticəsində cinayət işinin başlanmasının rədd edilməsi barədə qərar qəbul edilib. Daxil olmuş vətəndaş müraciət əsasında araşdırma materialı Naxçıvan Muxtar Respublikası prokurorluğunda öyrənilib və həmin qərar fevralın 8-də ləğv edilərək Cinayət Məcəlləsinin 222.4-cü tikinti işlərinin aparılmasının təhlükəsizlik qaydalarını pozma ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Naxçıvan Bank Açıq Səhmdar Cəmiyyətinin səhmdarlarının sayı azalıb, bu barədə bank məlumat verib. Xatırladaq ki, Naxçıvan Bank Açıq Səhmdar Cəmiyyətinin əvvəllər 4 səhmdarı olub və onların hər biri fiziki şəxslərdir. Onda qeyd edək ki, Naxçıvan Bank uzun illər səhmdarlarının kim olduğunu gizlədib. Bank səhmdarların adının yazıldığı səhifələri ictimaiyyətdən gizli saxlayıb və hələ də Naxçıvan Bank səhmdarlarının kimliyini gizli saxlayan yeganə bank hesabı olunur. Onda qeyd edək ki, Naxçıvan Bank Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının 3 üzvündən biri Muxtar Respublikanın Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun qızı Bahar xanım olub. Bir müddət bundan öncə isə Bahar xanım Talıbova tutduğu vəzifədən azad olunub. Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinə yeni rəis təyin olunub. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətindən verilən məlumata görə, Muxtar Respublikanın Ali Məclisinin sədrinin birinci müavini, Ali Məclis sədrinin səlahiyyətlərini icra edən Azər Zeynalovun müvafiq sərəncamı ilə Abbasov İsmail bu vəzifəyə təyin olunub. Və sonda fevralın 12-sində olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 1-3, gündüz 3-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da əsasən hava yağmursuz keçəcək. Lakin gecə bəzi şərq rayonlarında az yağıntılı olacaq. Mülayim qərb küləsəcək. Havanın temperaturu gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti. Dağlarda gecə 13-18, gündüz 3-8 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.